Hər vaxtınız xeyir olsun, əziz yoldaşlar və dostlar. Bugünləri öncələrdə çox toxunduğum mühüm bir mövzuya toxunacağım. Niyə görə? Çünki çoxlu son zamanlar səhifəmizə yeni yoldaşlar qoşulur. Və təbii ki, mənim səhifəmin əsas məqsədi sizə ingilis dilini öyrənərkən istifadə edəcəyiniz ən effektiv metodun izahatını verməkdir. Amma səhifədə həddindən artıq çox video olduğu üçün bəzi yoldaşlar başa düşürəm ki, bir qədər tənbəli edirlər. Ola bilər ki, gözlərindən yayınsın. Və mənə tez-tez mesaj hissəsinə ingilis dilini necə öyrənə bilərəm, bunu hansı yolla edə bilərəm, bu şəkildə bir suallar verirlər. Çox xülasə, indiyə qədər danışdıqlarımı bir yerə yığsaq yoldaşlar, 4 əsas ana prinsipdən danışacağım bugünlər. Hansı ki, bu 4 prinsipdə özünüz də görəcəksiniz ki, bugünə qədər siz doğru bildiyiniz, amma yanlış olaraq seçdiyiniz metodlar olacaq. Birinci əsas cəhət ondan ibarət ki, yoldaşlar, biz bilirik ki, ingilis dilini öyrənərkən 2 əsas komponent vardır. Bunlardan birincisi qrammatikadır, ikincisi isə söz bazasıdır. Əfsuslar olsun ki, bizdə bugünləri baxsanız əksər dil mərkəzlərində bu 2 komponenti ayrı-ayrı sizə öyrədib, sonradan sizin onları birləşdirmənizi istəyirlər. Məsələn, hər gün 50 dənə söz öyrən, buradan da çoxlu qrammatikalar əzbərlə, testlər işlə, çalışmalar işlə və sonra ümid edirlər ki, sən yaxşı ingilisə danışa biləcəksən. Amma nəticə bunun tam əksini göstərir yoldaşlar. Bu şəkildə öyrənən dostlarımız, deyək ki, 8 aydan sonra, 10 aydan sonra belə bir situasiyayla üzə qalırlar. Çoxlu söz bazan var, qrammatikam əladır, bəs mən niyə danışa bilmirəm? Yəni, hər hansısa bir dili öyrənmək istəyən insan təbii ki, onu danışmaq üçün öyrənir. Heç kim bugünləri demir ki, mən danışa bilmirəm, amma o dildə çox qəşəng oxuyub tərcümə edirəm. Bu heç kimə maraqlı deyil. Yəni, sən bir ingilislə ünsiyyətə girdiyin zaman, ingilisin səndən gözlədiyi ingilislə danışmaqdır. Sən əgər danışa bilmirsənsə, orada artıq bir ünsiyyətdən söhbət gedə bilməz. Və sonra ona deyə bilmərsən ki, mən danışa bilmirəm, amma oxumağım, yazmağım çox yaxşıdır, yoldaşlar. Bunun əsas səbəbi ondan qaynaqlanır ki, yoldaşlar, biz bu şəkildə dil öyrənməmişik. Yəni, ayrı-ayrı sözləri burada, qrammatikanı burada falan. Yəni bizim 2 yaşımız, 3 yaşımız, 4, 5, 6 yaşımız olanda, hətta ki o vaxt keç biz məktəbə ümumiyyətlə getmirdik, bizim valideynlərimiz bizə hər gün 5 dənə, 3 dənə, 10 dənə sözü burada öyrədib, atamız bizi ayrıca bir otağa çəkib, bugün sənə indiki zamanın formalarını izah edəcəm, belə bir məsələlər olmamış yoldaşlar. Biz sadəcə dili yaşayaraq öyrənmişik. Yəni xülasə, biz sözləri də qrammatikanda kontekstin içərisində öyrənmişik. Mən burada xeyri danışmışam, mənim canlı yayımlarımda izləyə bilərsiniz. Yəni ki, yoldaşlar, tək-tək öyrənməyin. Bu üslub deyil. Biz cümlə içərisində bunları öyrənməliyik. Çünki cümlə içərisində öyrənəndə siz yalnızca qrammatikanın və sözün texniki tərəflərini öyrənmirsiniz. Həmçinin bir situasiya öyrənmiş olursunuz. Bir cümlə öyrənmiş olursunuz və cümlənin sizin beyninizdə yaratdığı bir təəssüratı artıq xatırlamış olursunuz. Bu çox effektivdir. Mən bunu dəfələrlə deyirəm ki, balaca uşaqların bu günləri öz analarının dilindən nağıllara çox maraqla qulaq asmaları və sonradan o nağıl barədə sual vermələri artıq onun ispatıdır ki, o dostlarımız bizim mənaya köçlənirlər. Onlar heç bir zaman analara nağıl qulaq asanda bu sual vermirlər. Ana, fərz edək ki, Məlik Məmməd quyuya düşdü misalında. Düşdü də o dü sözü şühudi keçmişdi, yoxsa nəqli keçmişdi. Bu tipli suallar uşaqlar vermirlər yoldaşlar. Ona görə yoldaşlar, bunu birinci mütləq şəkildə diqqətə alın ki, sözləri və qrammatikaları bugün əksər kurslar iddia etsə də bu kökündən yanlışdır. Siz bunu müxtəlif nüfuzlu universitetlərin və dil mərkəzlərinin dünyaca araşdırmalarında və tədqiqatlarında da sübutunu görmüş olarsınız. İkinci mühüm məsələ bundan ibarət ki, ingilis dili öyrənməsində zaman məsələsi. Təbii ki, bugünləri biz elə bir dünyada yaşayırıq ki, hər şeyi təzə əldə etməyə çalışırıq və bu normaldır. Mən də bunları keçmişəm və yaşamışam, amma biz başa düşməliyik ki, bəzi nüanslar vardı ki, biz onu tez əldə edə bilməyəcəyik. Məsələn, dil öyrənməsi istənilən bacarıqda olduğu kimi tez öyrənilməsi mümkün olmayan bir bacarıqdır. Məsələn, sən bir biznesmen olmaq istəyirsən, bunu 3 aya, 5 aya edə bilmərsən. Sən burada əziyyət çəkməlisən, oxumalısan, təcrübə eləməlisən, bəzi halarda uğursuz olacaqsan, sonra qalxacaqsan, yola davam edəcəksən və günlərin bir gününə uğurlu olacaqsan. Bax, ingilis də təxmini buna bənziyor. Yoldaşlar, dil öyrənilərkən biz sizi bunlar aldatmasın 3 aya, 4 aya, 5 aya, nə bilim 20 həftəyə, 40 həftəyə. Söhbət burada həftədən və aylardan getmir, günlərdən də getmir. Söhbət buradan gedir ki, yoldaşlar, həmin o aylara, həftələrə, günlərə sığışdıracağın neçə saat var? Neçə saat bununla intensiv şəkildə sən məşğul olursan?
Bu çox önəmlidir yoldaşlar. Məsələn, iki tələbə düşünün. İkisi də 8 ay ingilis dili üzərində çalışır. Biri kursda çalışır, ancaq kursda nə edirsə odur. Biri isə self-study metodu ilə çalışır. Yəni, kursda yoldaş həftədə 3 dəfə 1 saat yarım gedir. Bu aya 18 saat eləyir. Biz bunu 6-ya vurduğumuz zaman 108 saat eləyir. Digər bir yoldaş isə self-study ilə, yəni özü-özü ilə məşğul olaraq öyrənirsə, gündə 2 saat ingilis dilini ayırır. 2 vurulsun 30 aya, bu 60 saat eləyir. 60-ı da 6-ya vurduğumuz zaman 360 saat. Və biz deyə bilərikmi 6 aydan sonra bu ikisi də 6 ay kursa gedir? Bəli, ola bilsin ki 6 ayda kursa gedir. Amma hansı effektiv işləyib? Bu dostumuz az qalan bir dostumuzdan 3 dəfə daha məhsuldar işləyib və təbii ki, o özünü də nəticədə göstərəcəkdir. Bu da nə deməkdir, yoldaşlar? Baxın, ingilis dili öyrənməsi bir fən deyil. Bunu siz yalnızca siniflərə, müəyyən otaqlara limitləməyin. Bir kurslara, bir müəllim başımın üstündə dursun, ancaq onunla öyrənəcəm, buna limitləməyin. Siz hara getsəniz, avtobusda, parkda, evdə, sinifdə, kənarda, nəhər fasiləsində çoxlu-çoxlu dinləyin ki və başa düşün ki, siz işlədiyiniz saatların sayı qədər effektiv olacaqsınız. Və nəhayət, üçüncü məsələ yoldaşlar. Biz bilirik ki, insan təbiiyyətən həmişə istəyər ki, həvəsdə olduğu, zövq aldığı bir işləri görsün. Heç kim ağrıya tərəf qaçmaz yoldaşlar. Amma əfsuslar olsun ki, biz də bunu da həmçinin görürük ki, insan motivasiyası elə bir məhfumdur ki, o insanla 24 saat olması mümkün deyildir. Uğur qazanmış insanların hamısının həyatına baxsanız, onların dediyi bir cümlə çox məşhurdur. Uğur qazanmaq üçün 95% disiplin, 5% isə motivasiyadır. Yəni, yoldaşlar, ingilis dili də olsa, hətta sizə gələcəkdə çox böyük perspektiv vəd edir ingilis dili bilmək. Düzdürmü? Bugün artıq dünyamızı ingilis dilsiz praktik olaraq təsəvvür etmək olmur. Amma hər nə qədər də bu gözəl olsa gələcək barədə, o proses ərzində siz gözləməyin ki, həmişə hər şey yaxşı olacaq. Həmişə siz özünüzü, necə deyərlər, həvəsli hiss eləyəcəksiniz, bu proses sizə ləzzət edəcək, yox, belə olmayacaq. Tam tərsi olacaq yoldaşlar, yəni əziyyət çəkəcəksiniz, bəzi hallarda yorulacaqsınız və biraz da irəli gedib, hətta nifrət etdiyiniz günlər belə olacaq. Amma təbii ki, biz gələcək hədəflərimiz barədə fikirləşib, çox səbirli olmalıyıq, iradəli olmalıyıq, disiplinli olmalıyıq. Bu üç məsələ bizi uğra aparacaq. Yəni ki, ingilis dili öyrənməsində bizə yardım edəcək yoldaşlar. Bax, bu üç elementi hər bir zaman yadınızda saxlayın yoldaşlar. Görəcəksiniz ki, bu üç element sizi ingilis dili öyrənməsində heç bir zaman yarı yolda qoymayacaq. Hər birinizə uğurlar olsun. Sağ olun.